Yumurta, ədviyyat, pendir, yağ, gilə meyvə, tərəvəz və bal. Bunlar Novruz bayramına görə martın 13-dən bəri təşkil olunan kənddən şəhərə yarmarkasında alıcılara təklif edilən məhsullardır. Kənd Təsərrüfatı Nazirliyinin tabeliyindəki Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən Bakı və Abşeron ərazisində 3 fərqli ünvanda keçirilən yarmarkanın təşkilində əsas məqsəd bayram günlərində vətəndaşların kənd məhsullarına artan tələbatlarını yerli və sağlam məhsullarla qarşılamaq, yerli fermerlər üçün alternativ satış kanalı təşkil etməkdir. Elə biz də Real TV olaraq çəkilişimizi Nərimanov rayonu, Fətəlixan Xoyski küçəsi 5, yəni Gənclik metro stansiyasının çıxışında fəaliyyət göstərən yarmarkada apardıq. Alış-verişə gələn vətəndaşlar temperaturları ölçüldükdən sonra yarmarka ərazisinə buraxılır. Karantin rejiminin tələblərinə əməl olunmaqla baş tutan bayram yarmarkasında satışa çıxarılacaq məhsullar tamamilə yerli istehsal olub, müxtəlif regionlarda fəaliyyət göstərən və yarmarkada iştirak üçün əvvəlcədən qeydiyyatdan keçən fermerlər tərəfindən alıcılara təqdim olunur. Qiymətlərə gəldikdə isə bunu satıcıların özündən maraqlandıq. Qubadan gəlmişəm, alma gətmişəm, armud gətmişəm, mandarin gətmişəm, heyva gətmişəm, münasib qiymətlərdir. Alma 50 qəpikdən tutmuş 1.25 kimi, armud 1.40-dan 1.80 kimi, heyva deyib 1 manat 15 qəpiyə, münasib qiymətdir. Qiymətlər münasibdir də, öz məhsullarımızdır gətirib satıraq. Alıcı da belə yaxşıdır, pisdir. Nə məhsullar? Pendirdir, nə bilim, baldır, sorpadır, yumurtadır, belə şeylərdir. Kənd məhsullardır, ağartı məhsullar. Mən bal satıram. Alıcı qabiliyyəti necədir? Alıcı qabiliyyəti şükür Allah ağladır. Qiymətlər neçədir balın? Bal var 20 manat, 25 manat, 30 manat. Hansı ballar var 25 manat? Mən bu cəkə balı 25 manat, dağ balı 20 manat. Kubuş balı 35 manat, 30 manata da vermək olur. Limon 50 kubi. Yarmarkada 30-dan artıq regiondan 100-dən çox fermer, 60-a yaxın çeşiddə kənd təsərrüfatı və qida məhsulunun satışını həyata keçirir. Məhsulların qiymətləri digər satış mərkəzlərindən və bazarlardan daha münasib, eləcə də az təminatlı ailələrin isə büdcələrinə uyğundur. Bunu alıcılar da deyir. Hər şey almışıq. Bayram nədir bu, sovqası, quru meyvələrin, dedik, kartoşka alırıq, GDP kartoşkası. Hər şey bizi qanı eləyir. 70 qəpiyə verəcək, hə, kartoşkanı. Ümumiyyətlə, qiymətləri götürəndə, indi bu, başqa yerlərə baxanda burada qiymətlər münasibdir. Bu yarmarkalar ümumiyyətlə çox tez-tez olsa daha yaxşı olar da. İnsanların bu aşağı təbəqəsinə necə deyirlər, onları təmin eləməkdən sonra ən yaxşı yol budur. Qeyd edək ki, kənddən şəhərə bayram yarmarkası martın 19-una qədər davam edəcək.